Sünnet ümumiyyətlə yani biz müsəlmanıq, İslam dinində adı üstündə sünnətdir. Yəni yani bəyəniləndir. Yani bir oğlan uşağı əgər müsəlman ailəsində dünyaya gəlirsə bəyəniləndir. Bu sünnət olmalıdır deyə keçir. Və müsəlman topluluqlarında da mən uzun illər Türkiyədə işləyəndə də bütünə yaxın, yani 99%-dən bəlkə də çox sünnətli idilər uşaqlar və ailələr çoxu sünnət elətdirir. Yəni 99%-in üzərində Azərbaycanlara gəlincə o rəqəmi o gördüm. Yəni mənə gəlib yaxınlaşıb da mən uşağımı sünnət etdirmək istəmirəm və yaxud da mən uşağımı sünnət etdirməsəm nə olar sualı ilə gəlirlər. Amma mən nəticədə onların uşaqlarını ən sonunda sünnət elətdirirəm. Çünki bu ailələr gedirlər, fikirləşirlər, amma istər ailə böyükləri, istər dini baxımdan, istərsə də bu uşaq gələcəkdə böyüyəndə mən bir valideyn olaraq bu borcumu bu uşağa eksik mi verdim? Məsəl üçün, uşaq 14-15 yaşına gəlib çatanda niyə mən sünnətsizəm deyə bir sualla mənə qarşılaşacaqmı qorxusuyla əslində sünnət elətdirirlər bu valideynlərdə. Yəni Azərbaycanda da 100%-ə yaxın ailə oğlan uşaqlarına sünnət elətdirir. Sünnətin faydaları var, əlbəttə ki var. Yəni sünnət ən qədim əməliyyatdır. Ən qədim insan oğlu üzərində icra edilən ən qədim əməliyyatdır və ən çox edilən əməliyyatdır. Yəni ən çox edilən əməliyyat olduğuna görə də ictimaiyyət arasında sünnətə daha çox bilgisinə ehtiyac var. Sünnət olan bir oğlan uşağında sünnət dərisinin iltihabı xəstəlikləri balanit, balanopostit olmaz. Olmaz qədər az olar və yaxud da sünnət olan bir oğlan uşağında sünnət gələcəkdə böyük insanda sünnət dərisindən yaranan xərçəng əhəmiyyətli dərəcədə azalır. Sünnət olan bir oğlan uşağının gələcəkdə o ailənin xanımının uşaqlıq boyunu xərçəngi olma ehtimalı azaldığı bildirilmişdir ədəbiyyatda. Yəni tibbi olaraq sünnətin faydaları göstərilmişdir. Sünnətin ölkəmizdə mən bir sosial media hesabımla öz valideynlərim, məni izləyən valideynlər arasında belə bir sorğu keçirdim ki, sünnəti nəyə görə elətdirirsiniz? Böyük əksəriyyəti tibbi olaraq elətdiririk cavabını verdilər. Yəni indi həkim soruşub deyə bəlkə o baskı altında qaldılar deyə düşünürəm, amma ondan sonra gələn şey dini olaraq sünnəti icra elətdirir uşağımıza dedilər. Daha sonraki isə ənənəvi və yaxud da bəziləri dedilər ki, biz ailə böyüklərimizin təzyiqi ilə sünnət elətdiririk. Bizdən olsa etmək çox az faiz idi bu. Nəticədə Azərbaycandakı bütün ailələr də sünnət elətdirir uşağın əslində. Bəzən cəhət okur, o axırıncı qrup valideynlər ki dediniz, həqiqətən də uşağa qıymırlar. Düşünürlər ki, incitməyək uşağı, axı bu nəyə lazımdır? Çünki sünnətdən sonra, indi onları sizdən soruşacağım, sünnət dərsində qulluq olmalıdır. Uşağın biraz bir balaca diskonfortu olur, amma o diskonfortu olur, amma nəzərə alsaq ki, tərəzinin gözünə qoyanda faydaları və ziyan tərəfləri, təbii ki, faydası tərəfə müsbətlər, yəni işarələrimiz daha çox olacaq və demək ki, icra elətdirmək lazımdır. Nicat doktor, adətən ailədə hər zaman belə bir sual yaranır ki, əgər oğlan uşağı doğuldusa, nə zaman icra eləyək sünnəti? 40-ı çıxana qədər icra eləyək, yoxsa 40-ı çıxandan sonra, yoxsa uşaq bir balaca özünü dərk eləyəndən sonra eləyək? Əslində necə olmalıdır? Əslində necə olmalıdır? Mən uşaq cərrahıyam, mən uşaq cərrahı uzmanıyam. Yəni, uşağa sadəcə sünnət edəcəyim bir obyekt gözü ilə baxa bilmərəm. Yəni, uşağa bir həm xəstə, həm uşaq gözü ilə baxmam lazımdır ki, onun üzərində edəcəyim bir əməliyyat, sünnət belə olsa, kiçik bir travmadır. Mən həmişə bunu ailələrə deyirəm ki, uşaq yeni doğan bir uşaqdır. Yəni, mənə deyirlər ki, uşaq doğuldu, çıxartmadan, əməliyyatxanadan, xəstəxanadan çıxartmadan sünnətini edin. Mən daha çox o ailələr başa sararam və ikna edirəm ki, gedin bir 20 gündən sonra gəlin, 3 həftə sonra gəlin. Deyirlər, niyə? Deyirəm ki, bir ana bir uşağa alışsın, bir uşaq dünyaya alışsın, uşaq ananın südünü ala biləcəkmi, ala bilməyəcəkmi, hələ bu problemlərlə məşğul olacaqsınızsa, bir də biz də sünnət travması verməyək. Uşağın sünnətindən ağrısı oldu, sünnətindən əmmir, sünnətindən temperaturu çıxdı kimi düşüncələrlə özünüzü yormayın deyirəm. Uşaq bir 40-ı çıxsın ən azından və yaxud da bir ay keçsin
En azından 3 hafta keçsin, elə gəlin deyirəm. Yəni mənim bu yeni doğan sünnətinə yanaşmam budur. Yəni bir 3 hafta keçsin. Uşağın bir 20 günü keçsin en azından deyirəm. Yəni doğula doğulma sünnəti eləmirəm mən. Ailələrlə belə razılaşırıq. Optimal yaş mənim təklif etdiyim, önərdiyim adətən 2 yaşın altında. Və dediyim ki, 3 həftədən sonra ən uyğun zaman bu yaşdır. Yəni uşaq bezdən çıxmadan həll etsəz yaxşı olar deyirəm ailələrə. Bir də uşaq psixiatrlarla bunu danışarsınız və ya danışmışsınız bilirəm. Yəni uşaqlarda fallik dönəm dediyimiz bir şey olur doktor. Yəni uşaqlar 3 yaşında, 4 yaşında, 5 yaşında həm çox aqressiv olurlar, həm də öz cinsi kimliklərini yavaş-yavaş kəşf eləməyə başlayırlar. Buna psixiatriyada fallik dönəm deyirlər və o uşaq artıq cinsiyyəti üzvü ilə oynamağa başlayır, yəni özünü kəşf eləyir, xarici üzvlərini kəşf eləyir və onu kəşf elədiyi anda sən sünnət etdirsən, onu yanlış anlaya bilər. Yəni məni axtaladılar, şeyinə girə bilər, fikrinə girə bilər. Məni cəzalandırdılar, fikrinə girə bilər. Ona görə bu dövrdə məsləhət görmürük. Adətən 6 yaşından sonra da uyğundur deyirik. Onda gəldikdə işte artıq böyük bir insan kimi uşağı qoyub qabağıma özüm ondan söhbət edirəm ki, sən niyə sən niyə sünnət olasan? Yəni niyə sünnət eləyəcəyik? Doktor, sünnətin icrası. İstəyərdim bu haqda bizə məlumat verəsiniz. Nə zaman lokal keyitmə yöntəmindən istifadə edirsiniz? Nə zaman narkoz verilir? Və son vaxtlarda bu məsələ də çox aktualdır ki, lazerla sünnətin icrası. Bax, bu məsələyə də istəyərdim aydınlıq gətirəsiniz. Doktor, mən harada sünnətlə bağlı danışsam, lazer sözünü vurgulayıram və onun yəni bir yanlış bir kəlmə atılıb ortaya, bütün yanlışlarda da insanlar üzürlər. Yəni lazer deyə çox suallar gəlməyə. Yəni lazerlə sünnət deyə bir şey yoxdur. Əslində biz əməliyyatxanada iki alət istifadə edirik qanama kontrol üçün. Yəni biri Kotel cihazıdır, biri də bipolar dediyimiz cihazdır. Yəni mən cərrahım, cərrahi sünnət edirəm. Yəni ülgüçlə kəsirəm. Kəsdikdən sonra təbii ki yara qanayır. Qanayan damarların ağzını, yəni möhürləmək lazımdır ki, qanamasın. Bipolar koter dediyimiz bipolarla onun uclarını möhürləyirik ki, qanama olmasın. Yəni sərgəli bir şəkildə. Bir də var ki, qaldırıb koter dediyimiz cihazla yandıra-yandıra kəsirlər. Koter dediyimiz cihaz biz əməliyyatlarda istifadə edirik, yəni cərrahi əməliyyatlərdə. Amma koter cihazının sünnət əməliyyatında istifadəsi qadağandır. Yəni qadağan olmalıdır. Yəni bu koter cihazı sünnət dərisinin deyil, sünnətin başının, yəni orqanın özünün belə avtomatik amputasiyaya getməsinə səbəb ola bilər. Yəni o damarların zədələdiyinə görə, ana damarlar zədələdiyinə görə cinsiyyət üzvünün başı bəzən nekroza gedir, düşür. Yəni tamamilə yox ola bilər. Yəni əslində qorxulu bir şeydir. Hər uşağın başına gəlirmi? Gəlmir. Yəni gəlsə zaten bu qədər populyar olmaz lazerlə sünnəti, amma gəldiyi zamanda o uşağın bütün taleyi alt üst etmiş olur. Yəni koter lazer kimi ifadə olunur. Bəli, koter cihaz, yəni koter alətini lazer kimi ifadə edirlər yanlışlıqla və bu qədər populyar olması da qorxuducudur. Çünki yəni ailələr bu şeyi, bu bilgini yanlış anlayırlar. Yəni lazer əslində təhlükəsizdir düşüncəsində yanaşılır, amma əslində elə deyil, bəli. Bəs doktor, bayaq qeyd elədiyim kimi, nə zaman yerli keyitmə olmalıdır, nə zaman narkoz verilməlidir? Mən yerli keyitmə ilə gələn, 3 yaşında bir uşağı doktor yerli keyitmə ilə et deyə gəlilən bütün xəstələri geri çevirəm. Mən yerli keyitmə ilə sünnət etmirəm deyirəm. 3 yaşında uşağı yerli keyitmə ilə heç etmirəm deyirəm. Zaten uşaq agresivdir, ağlayır. Yəni sünnəti də 5 dəqiqəlik bir işləm kimi görürlər. Amma sünnətin üstündə biz həqiqətən yəni incə işləyirik. Yəni evə getdikdən sonra bu uşaq qanama ilə gəlməsin deyirik. Evə getdikdən sonra bu tikişlər sökülməsin deyirik. O tikişlər atırıq ki, səliqəli görsənsin. Və sünnət bitdikdən sonra uşaq şalvarını geyib gedir. Yəni o tikişləri o qədər incə və çox atırıq ki, yəni uşağın sünnətinin yara sağalması da təmiz keçsin. Yəni ya lokallə sünnət, yəni yerli keyitmələ sünnət edirsizmi? Edirəm, bəli. Amma doktor maksimum 40 günə qədər uşaqlarda. Sonra bu uşaqlar gerçəkdən çox yəni həm ağır hiss edirlər, həm də çox hərəkətli olurlar. Uşağa zərər verməmə adına etmirəm.